Ermənistanda getdikcə gərginləşən siyasi vəziyyət hakimiyyətin parçalanması ilə müşahid olunur. İqtidarın istifasını tələb edən insanların sayı daha böyük sürətlə artmaqda davam edir. Aksiyalar səngimək bilmir. Ermənistanda 17 müxalifət partiyası Başnazir Nikol Paşinyan tərəfindən Qarabağa dair üç tərəfli bəyanatın imzalanmasına etiraz olaraq 10 noyabrdan bəri İrəvanda mitinglər keçirir. Nikol Paşinyan üçün doğma olan İcəvan şəhərində də artıq aksiyalar başlayıb. Məğlubiyyəti tam şəkildə öz boynuna götürəcək bir siyasi xadim ortada olmadığına görə və yaxud bir siyasi lider olmadığına görə bunun proseslərin hamısında bir mənalı şəkildə Paşinyan günahlandırılır. Və bu elə də var. Lakin son vaxtlar bəzi liderlərin ortaya çıxması, eyni zamanda Sarkisyanın suskunluğu, Koçaryanın son anda verdiyi müsahibələr bir daha göstərir ki, ümumiyyətlə bu proseslərdən onların çoxunun xəbəri olub. Eyni zamanda Arayik Arutunyanın quldur dəstəsindən olan bir sıra oradakı qondarma qurumun qondarma nazirləri də demək olar ki, bu prosesdə hansı iştirakı olubsa bu haqda da artıq cəmiyyətdə müəyyən söz-söhbətlər gedir. Bütün bu proseslərin məğlubiyyətin səbəbkarı məhz Paşinyandır. Yəni Paşinyan vaxtında hətta iyun ayının 12-sində baş qərargah rəisinin məruzəsindən sonraki Tovuz istiqamətində, digər istiqamətində hər hansı bir hərbi əməliyyat aparmaq olmaz. Paşinyan bir mənalı şəkildə hərbi əməliyyatların aparmasına əmr verib məhz məğlubiyyətə düçar olub. Yəni bunun günahkarı da Paşinyan olduğu haqqında Koçaryan məlumat verir. Qeyd edilənlərdən aydın olur ki, müharibədəki məğlubiyyət fonunda Ermənistan ordusunda çöküş ölkənin özündə də açıq etiraf olunur. Paşinyan isə ona qarşı yönəlmiş təhdidləri güc yolu ilə aradan qaldırmağı düşünür.